Könlümün sevgili məhbub mənim. Mən artıq 18 ilə yaxındır ki, Cumhurbaşqanıyam. Və bütün bu illər ərzində deyirdim ki, biz nəyin bahasına olursa olsun torpaqlarımızı azad etməliyik və edəcəyik. Sadəcə olaraq düzgün anda bunu etməliydik və etdik. Burada səhvə yol verə bilməzdik. Çünki bu tarixi məsuliyyətdir. Və ona görə zamanında atılan addımlar belə nəticə gətirib çıxardı. Xalqın barışmaz ruhu əlbəttə ki, əsas faktorlardan biridir. Çünki biz Qarabağı unutmadıq. Hər qarış torpaq bizim torpaqdır və onları biz azad etməliydik. Bizim borcumuz idi. Xalq qarşısında, tarix qarşısında, gələcək nəsillər qarşısında və borcu biz şərəflə yerinə yetirdik.